Salam, sabahınız xeyir olsun, əziz yoldaşlar. Deməli, gəlin 39 nömrəli məsələyə baxaq. Talıbovdan yaş məsələləridir. Kitabımızda göstərim, bax bu kitabdan. Talıbovdan yaş məsələlərində qalmışdıq. 133-cü səhifədə. Deyək ki, ata anadan 6 yaş, ana oğlundan 8 dəfə böyükdür. Onların üçünün yaşları desəm 57-dir, atanın neçə yaşı var? Deməli, söhbət neçə nəfərdən gelir? 3 nəfərdən ata, ana, bir de bunların oğlu. İndi deyir, ata anadan 6 yaş böyükdür. Ana oğlundan 8 dəfə böyükdür. Burada ən kiçik olan oğuldur. Oğula deyirəm X. Sonra deyir ki, ana oğlundan 8 dəfə böyükdür. Yəni, ananın yaşı 8 vur X-dir. Sonra deyir ki, ata anadan 6 yaş böyükdür. Deməli, atanın yaşı 8 vur 2, üstə gəl 6-dır. Və bizə deyir ki, bu cəm 57-dir. İndi bunları toplayaq. 8 ikiz, 8 ikiz, bu da 1 ikiz. Elə də neçə? 17 ikiz, üstə gələk 6, bərabərdir 57. Buradan alırıq 17 ikiz, bərabərdir 57-dən 6-ın çıxırıq, 51. Və buradan alırıq x bərabərdir, 51-i bölürük 17-yə. Bu da neçə dəfə düşür? 3 olunumuz 30, 3 dəfə 7, 21. Düşür 3 dəfə. Deməli, oğulun 3 yaşı var. Ananın 24 yaşı var. Atanın isə 30 yaşı var. Görək, bizdən kimin yaşını soruşur? Deyir, atanın neçə yaşı var? Deməli, doğru cavabımız burada olur. B variantı. İndi baxaq 40 nömrəli məsələyə. 40 nömrəli məsələnin şərtini deyir ki, ata oğlundan 10 dəfə, qızından isə 23 yaş böyükdür. Deməli, burada da ata var, oğlu var, bir də qızı var. Birinci şərtdə deyir, ata oğlundan 10 dəfə böyükdür. Oğlun x yaşı varsa, atanın yaşı 10 vur x-dir. Sonra deyir ki, qızından isə 23 yaş böyükdür. Deməli, bu 12 qızdan 23 yaş böyükdürsə, 10 vur x-dən çıxıram 23-ü. Bu da olur. Qızın yaşını göstərən ifadə. Üçünün yaşları cəmi 40-dır. Toplayacaq. 12 x, bu da 12. Elədir 21 x, çıx 23, bərabərdir. Neçədir dedik? 40-dır. Buradan alırıq 21 x bərabərdir. 23 ilə 40-ı toplayırıq 63. Və x bərabərdir. 63-ü bölürük 21-ə. Bu da elədir neçə? 3. Bizdən kimin yaşını soruşur? Qızın. Aha, qızın yaşı, arada göstərmişik burada, bərabərdir 10 vuraq 3, çıxaq 23. Bu deyilir neçə? 7. Deməli, qızın 7 yaşı var və cavabımız olur B variantı. İndi baxaq. 41 nömrəli məsələyə. Burada deyir ki, qardaş bacadan 2 dəfə böyükdür. Deməli, qardaş var, bir də bacı var. 2 dəfə böyükdür. Bacı x-dirsə, qardaş 2 vur x-dir. İndi deyir, bacı qardaşın indiki yaşına çatanda. Bacı qardaşın indiki yaşına, yəni 2x-ə çatanda. Nə baş verdi? X deməli, nəsə internet atdı deyə. Deməli, bacı deyir ki, bacının x yaşı var, qardaşın 2x qədər. Deyir ki, bacı qardaşın indiki yaşına çatanda, yəni bacının yaşı 2x olanda. 2x olanda baxın, nə qədər artdı bacının yaşı? 2x-dən x-i çıxıram, x qədər. Deməli, qardaşın da yaşı x qədər artacaq, olacaq 3x. Və deyir, belə olanda bunların yaşlarının cəmi 30 olacaq. Deməli, 3x-dən 2x neçə edir? 5x. Və bu 5x neçədir? 30-dur. Onda x bərabərdir. 30-u bölük 5-ə düşür 6. Bizdən nə soruşur? Qardaşın neçə yaşı var? Bacının var 6 yaşı. Qardaşın var 2 vur 6, 12 yaşı. Deməli, burada doğru cavabımız olur. C variantı. İndi baxaq 42 nömrəli məsələyə. 42 nömrəli məsələdə deyir ki,
1992-ci ildə 44 yaşında olan ananın. Deməli, ana 1992-ci ildə 44 yaşındaymışsa, ananın təvəllüdü neçəli? Bunu taxmaq üçün 1992-dən çıxırıq 44-ünü. 12-dən 4, 8, 8-dən 4, 4. Ananın təvəllüdü bu 1948-dir. Olan ananın qızının 1984-cü ildə 14 yaşı var imiş. Deməli, qız neçənci ildə anadan olub? 1984-dən çıxırıq 14-ü. 0, 7, 9, 1. Deməli, qız da 1970-ci ildə anadan olubdur. Deyir, qız anadan olanda ananın neçə yaşı var idi? Yəni, deyir, 1970-ci ildə ananın neçə yaşı var idi? Bunun üçün 1970-dən çıxırıq ananın. Deməli, bu məsələnin həlli zamanı internet yenə də getdi, bilmirəm, eşitə bildiniz ya yox. Ona görə bir daha təkrar izah verirəm. Burada məsələnin şərtində deyir ki, 1992-ci ildə ananın 44 yaşı var imiş. Buna əsasən biz ananın doğum tarixini tapdıq, 1948. Deyir, 1984-cü ildə qızının 14 yaşı var imiş. Qızın da doğum tarixini tapdıq, 1970. İndi bizə sual verir ki, qız anadan olanda ana neçə yaşındaymış? Bunun üçün 1970-dən 1948-i çıxırıq, deməli ana 22 yaşındaymış. İndi baxaq 43 nömrəli məsələyə. Deməli, burada deyir ki, atanın 33, uşağın 7 yaşı var. Deməli, ata 33, uşaq 7 yaşı var. Deyir ki, neçəyə sonra onların yaşlarının cəmi fərqindən 2 dəfə çox olacaq. Neçəyə sonra bilmirəm, tutaq ki, x ildən sonra. Yaşlarının cəmi neçə olacaqdır? 33 ilə 7-ni topladıq, 40, üstə gələk, 2 vuraq, x. Bəs yaşlarının fərqi illər keçsə də dəyişməyəcək. İndi neçədir? 33-dən 7-sini çıxmalıyam, bərabərdir. Çıxdıq qaldı 26. Yaşları fərqinin 2 dəfə çox, deməli bunu vurmalıyam 2-yə. Burdan alıram 2x bərabərdir. 26-nı 2-yə vuranda neçə eləyir? 52, çıx, 40. Və x bərabərdir. Burada qalır 12, 12-ni 2-yə bölünəm, düşür 6. Deməli 6 ildən sonra bu şərt ödənər. İndi baxaq 44 nömrəli məsələmizə. Deyir ki, ailə, ata ilə oğlunun yaşları cəmi 54-dür. Ata, nə də oğul. Yaşlarının cəmi 54-dür. Oğlun x yaşı varsa, atanın 54 çıx x yaşı var. Neçə il sonra olan yaşları cəminin 3-də 1-i 22 olar. Aha, neçə il sonra bunların yaşlarının cəminin 3-də 1-i 22 olar. Neçə il sonra?